Bakıda 551 sayılı sərnişin avtobusu qəzaya uğrayıb. İçərisində sərnişin dolu avtobusun sürücüsü Elxan Nəcəfov idarə etməni itirib. Nəticədə avtobus qarşıdakı tıra çırpılıb. Qəza nəticəsində 10 nəfər yaralanıb. Xəsarət alanlardan 4 nəfər xəstəxanaya yerləşdirilib. Onlardan biri hamilə qadındır. Yaralılardan biri artıq evə buraxılıb. Onun vəziyyəti stabildir. Digər 6 sərnişinə isə yerində köməklik göstərilib. Faktla bağlı araşdırma aparılır.